Azərbaycan ordusunun 2 hərbi qulluqçusu Gədəbəy rayonu ərazisində dumanlı hava şəraitində qar uçqununa düşüblər. Bu barədə Müdafiə Nazirliyi və Fövqəladə Hallar Nazirliyi birgə məlumat yayıb. Məlumatda bildirilir ki, Gədəbəy rayonu ərazisində yerləşən xidmət yerindən qayıdarkən Azərbaycan ordusunun müddətli həqiqi hərbi qulluqçuları Əskər Həmidov Ruslan Rüstəmoğlu və Əskər İmanov Əli Tariyeloğlu dumanlı hava şəraitində qar uçqununa düşüblər. Hərbi qulluqçularımızın tapılması məqsədi ilə yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin əlverişsiz olmasına baxmayaraq, dərhal zəruri axtarış tədbirlərinə başlanılıb. Axtarış xilasetmə tədbirlərinə Azərbaycan ordusunun müvafiq bölmələrinin, Fövqəladə Hallar Nazirliyinin və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin podratçı şirkətinin qüvvə, vasitə və xüsusi texnikalara cəlb edilir. Axtarışın nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcək deyə birgə məlumatda qeyd olunur.